Salam dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Gününüz xeyirli uğurlu olsun mənim əzizlərim. Əzizlərim, bugün mən qışlıq soyutma pomidorun reseptini sizinlə paylaşacağım. Buna görə də vaxt uzatmadan hazırlanmasına başlayaq. Pomidorları təmiz şəkildə yudum. İndi yığıram qazana. Qazana yığdıqdan sonra üzərinə qaynar su əlavə edirəm. Qapağını örtüb yarım saat gözləyirəm. Yarım saat keçdi. İndi pomidorların qabıqlarını soyuram. Kötük hissəsini isə tamamilə çıxardıram. Soyutma pomidorun hazırlanma resepti çox rahatdır. Hər kəs asanlıqla hazırlaya bilər. Əzizlərim, bu pomidoru qışda tamat əvəzində işlədə bilərsiniz və yaxud üzərinə yumurta vurub çığırtma kimi də istifadə etmək olar. Mən həmçinin bunu qışda üzərinə bir qədər göyərti, soğan doğrayıb salat kimi də süfrəyə təqdim edirəm. Çalışıram ki, kanalımda hazırladığım reseptlər daha praktik, daha asan olsun ki, siz də rahatlıqla istifadə edə biləsiniz. Soyduğum pomidorları qazana yığıram, amma su əlavə eləmirəm. 3 yemək qaşığı qədər də duz əlavə edib orta odun üzərində qaynamağa qoyuram. Soyutma pomidorumuz artıq hazırdır. İndi pomidorları sterilizə olunmuş bankalara qaynar-qaynar yığıram. Bankaları əzizlərim həmişəki kimi yenə mütləq sterilizə etmək lazımdır. Mən sirkə və soda ilə yuyub buxarda sterilizə edirəm. Pomidorları yığıram, yığdıqca da pomidorun öz suyundan bankaya əlavə edirəm. Pomidorları yığdım, qurtardım. İndi hər bankaya bir çay qaşığı duz əlavə edirəm. Bankaların ağzını qapaqla örtürük, amma bağlamırıq. Bankaları 15 dəqiqə qaynadacağım. Qazanın içərisində də mütləq bir dəsmal səririk ki, bankalar qaynayan zaman zədələnməsin. Qapaqları sterilizə eləmək lazımdır. İşlənməmiş qapaqlardan istifadə edin ki, bağladığınız turşular, hər nə bağlasanız, keyfiyyətli qalsın. Qaynadıqdan sonra bankaların ağzını bərk şəkildə bağlayırıq. Əmin olmalıyıq ki, hava içərisinə keçməsin. Bankaları üz aşağı çevirirəm. Üzərini isti bir adyalla örtüb, tam soyumasını gözləyirəm. Tam soyduqdan sonra bankaları mütləq sərin yerdə saxlamaq lazımdır. Tam arxayınçılıq olsun deyə, ağızlarını xüsusi başlıqlar satılır marketlərdə. Mən onunla da bağladım ki, hava keçməsin. Hazırladığım videonu bəyəndinizsə, kanalıma abunə olmağı, rəy yazmağı, videolarımı bəyənməyi unutmayın. İnşallah gələn videolarda görüşərik. Sağ olun, salamat qalın.